Özü təqdim elə. Mirzəli Əbəmin Balıqanı. Mənim atam Mirzəli Əbəmin Balıqanı Qələmşah oğlu. İynə Satırıq Şurnalının baş redaktoru və təsisçisidir. Atam 30 ildən artıq dövçü jurnalistik fəaliyyəti ilə məşğuldur. İynə Satırıq Şurnalı 2006-cı ildən fəaliyyət göstərir. Həmin jurnal ayda bir və yaxud da iki dəfə nəşr olunur. Mən burada Bakı şəhərində işləyirdim. Atamla gündüz saatlarda zəngləşdi. Atam dedi, axşam maşınımı gəl yanıma və Sumqayıt şəhərindən, Turac kafesindən mənə də hər dəfə zəng edirlər. Ora qonaq çağırırlar. Gedək görək nə məsələdir. Axşam saat 10 radələrində gəldim, atamı götürdüm. Getdi həmin Adıçəşən kafeyə, Turac kafesinə, Sumqayı şosesində yerləşir. Girdik kafeyə, atam jurnalist vəsiqəsini təqdim edir ki, Balaban Mirzəli, məni çağırmışsınız, gəlmişəm. Kənardan ofisiantlardan biri yaxınlaşdı atama, atam vəsiqəsini göstərdi. Dedi ki, İynə Satırıq jurnalının baş redaktoru, çağırmışsınız, gəlmişəm. Dedi, bir qədər gözləyin, mən içəri girib gələrim. Getdi, içəri girdi, bir yarım saat təxminən keçmişdi. Bir balaca boyu təxminən belə də olsa boylu kök bir adam gəldi. Arxası içən də arası bir 10-15 nəfər kafeyə işçilərindən idi deyəsən. Yanlarında da qızlar var idi, kafeyə girib çıxırdı. Gəldi, atama dedi ki, ki, sən kimsən ki, bura gəlirsən, sən bilmirsən ki, bura mənimdir, məlumatın yoxdur mənim haqqımda. Mən Naxçıvandan 6-7 min qoyun sürümü atıb bura gəlmişəm sənə görə. Ki, görüm, haran küçüydü ki, gəldi mənim kafemdə, bir obyektimdə belə bir hərəkətlər edir. Sonra atam vəsiqəsini göstərdi həmin adına, dedi ki, mətbuatdan jurnalist, mənim çağırmış biz gəldim. Başladı ki, yenə də atamı təqdir eləmək ki, küçüksən, kimsən, atama xəsarət yetirdi, vurdu. Atam vəsiqəni göstərdikdən sonra atamın əlindən vəsiqəni zorla aldılar. Atamın vəsiqəsini cırdılar, atamın özünü döydülər, söydülər, atamı təqdir elədilər. Atam özünü bir tərəf onların əlindən çıxardıb maşını saldı. Mən maşını sürdüm, bir qədər aralaşdım, atam 102 xidmətinə zəng elədi. 102 xidmətində polislər gəldi. Polislər özləri də, yəni ki, şahiddir ki, orada olan qızlar da gördülər. İçəri girmədilər, düzdür. Qızlar bayırdə idi, həmin səs suya çıxmışdı. Həmin kafeydə, həmin vaxtda. Sonra atamı, naməni apardılar polis bölümü idarəsinə. Mən qalmışdım maşında, polis bölməsində. Atam keçdi içəri. Sonra eşitdim, qapının səsini eşitdim, atam oturdu maşına. Mən dedim ki, atam nə oldu? Dedi ki, etmədi. Bəs izahatımı aldılar. Polislər gəldilər, atamı təzədən çağırdılar ki, həmin şəxslər sənin içli olduğunu bildirdilər, gedə ekspertə. Atam getdi, gedib ekspertə, o atamın içli olmadığı müəyyən olunub. Atam içki içmir, ümumiyyətlə atam içki içən şəxsdir. Yəni, gəldilər. Sonra mən yorğun arıqım, yuxu tutub yatmışdım. Təzdən atam gələndə ayrıldım. Atama dedim, nə oldu, nə məsələdir? Dedi ki, heç qala, gedək evə, mənim çağıracaqlarımda başqa vaxtı, buraya yenə izahat almağa. Gedək evimizə, biz gəldik evə. Ondan sonra atama dəfələrlə Sumqayıt şəhər polis idarəsindən çağırıblar ki, gəldiyindən barışıq. Ərsəs yaz, barışa. Atam gedib ora, bəli, gedib, neçə dəfə gedib. Bilmirəm daha, barışıq ərsəsi yazıb, yazmayıb. Mənə elə gəlir, yazmayıb. Çünki atam xalqa xidmət edir. Xalqın tərəfindədir. Elə bir əxlaqsızlıq yuvarlarını işlətməyə razı olmaz heç kim. Bunlar bir növ insan anlayı ilə mübarizə var. Atamdır. Yəni, atamın timsalında bütün jurnalistlər. Atam necə razı olar ki, elə bir kafeyə fəaliyyət göstərsin. Atam gedib bir neçə dəvə qalır şeyə, Sumqayıt polis idarəsinə.
yazmayıb, yəni bağışıq ərizəsi yazmayıb. Ayın noyabr ayının 27-sində mən bu şəhərdə idim, rayimə gedəcəkdim. Daha doğrusu gedirdim. Atamla görüşdüm, harası saat 2-3 radələri idi. Deyir ki, mən də Sumqayıta gedirəm. Dedim, mən yaxşı. Getdim rayona, təzdən çatanda rayona, atama zəng gəldim. Çatanda sən mən çatmışam rayona, narahat edirəm. Dedim, mən də Sumqayıt şəhərinin postu arasında gedirəm. Dedim, onda bu pat, çıxanda mənə zəng gəldim. Nə qədər gözlədim, atam mənə zəng gələdi. Saat 10, 11, 12, 1, 2. Atama zəng gələdim, atamın telefonu çağırdı, sonra söndü. İki dəfə çağırandan sonra bu verirlər, söndürlər. Birdən ağıma gəldi ki, atamı saxlayıblar. Hələ Sumqayıt şəhəri atamı, Sumqayıt şəhəri polisdə arası atamı saxlayıb oradan. Bunun ailəsi, ailə üzvlərinin heç birinə məlumat verməyiblər ki, bu adam bizdədir, biz saxlayıb. Səhər günə Əmir, mən, anam gəldi Sumqayıt şəhər polisi arasında. Gördük ki, atam bəli, oradadır. Bu vəziyyətlə, vəziyyətə görə saxlayıblar. Bildəliyə dediyim Qələmşəh oğlu. Bildəliyə Balıqlan Qələmşəh oğlunun tutulması barədə. Axşam saat, gecə saat 2 radələrində işitmişəm və səhəri Sumqayıt şəhər polis bölməsinə getdim. Balıqlanın ailəsində bir sürü kitablara getdim. Ardısa saat 11 radələrində orada oldum. Mən ora müstəntiqin görüşünə bıraxmadılar, dedilər saat 3-dən sonra gələsən. Saat 3-dən sonra bizi saat ardısa 5 radələrində müstəntiq qəbul elədi ki, mən onu qəbul edəm. Qəbulunda orada mənə müstəntiq bildirdi ki, Mirzəliyev Balıqlanın biz dəfələrlə çağırmışıq, çağırışına gəlməyib. Amma Mirzəliyev Balıqlan müstəntiqin çağırışına dəfələrlə gedib, müstəntiq buna barışıq barədə məlumat verib, Balıqlan ona məhəl qoyub, barışıq edəmdir. Ona görə ki, həmən kafeydə əxlasızlıqlar yuvası olduğuna görə, fəaliyyət göstərdiyinə görə, orada Balıqlan Mirzəliyevin döydüklərinə görə, təhqir elədiyinə görə, onun vəsiqəsini əlindən alıb cırdığına görə, maşında xəsarət yetirdiyinə görə buna Balıqlan Mirzəliyev qol qoyub, məhəl qoymayıb. Polis idarəsinin Balıqlan Mirzəlinin şikayətinə baxmaq əvəzinə kafeyi müdafiə edirlər. Burada yüksək vəzifəli şəxslər durur bu işin başında. Bunun maddi cəhətdə maliyyələşdən insanlar var ki, qorumağın bir sürü burada başqa heç nə ola bilməz. Səhəri biz təzdən yenə polis idarəsinə getdik. Dedilər ki, bu günlər bunu prokuraturaya aparacaq. Prokuraturadan da getdik qalıcam. Oradan bizə məhkəməyə getməyə barədə, ona sanksiya barədə heç nə məlumat vermədilər. Biz gəldik polis idarəsindən sonra, mən qardaşımı soruşdum ki, bura gəliblər, dedilər ki, yox. Bunu aparıblar məhkəməyə, oradan sanksiya qoymuşlar. Bir ay, gəldik, həbs